Bir Axşam verilişinin birbaşa yayımında baş verənlər. Cəhənnəm sakinləri tamaşasının kulisində yaşananlar. Xalq artisti Mələykə Əsədovadan Sən həyatın qədrini yalnız bilənlərinsən. Səmimi etiraflar. Səhnə üçün doğulmuşam, dedikodular üçün yox. Əməkdar artist Elşən Rüstəmovdan açıqlamalar. Teatrda işləmək üçün mütləq aktyor olmalısan. Seriallarda pulsuz ötüşmək olur. Yarpaqlar serialının çəkilişində yaşananlar. 10 dekabr, saat 11:30-da ATV Kulistə.